Cunut kəndinə iki istiqamətdən daxil olmaq mümkündür ki, bu yolların hər ikisi Cunut çayından geçir. Hazırda yollar yuyularaq bəzi yerlərdə 2 metrədək yarğanlar yaranıb. Fermer Röyal Nadirov avtomobili ilə fəhlələri düşürüb, geri dönərkən sel sular maşınına aparıb. Son anda o maşından bir təhər çıxa bilib. Fermerəm, tünkü günə məşğul oluram. Dünən fəhlələri evə apararkən, fəhlələri kəndə keçirdim. Qaydan baxıb, çayda su çox olduğu üçün maşını su götürdü. Özüm zorla babat qutardım da. Dövlət orqanlarından bizə köməkli istəyərək çox çətinliyimiz olur. Yaz yağışlarında bizim sahəyə gedib gəlməyimizlə arasında 30 kilometr fərq var. Mütləq bizə bura körpü lazımdır. Bizim kəndimiz hər iki tərəfdən bu çayla mühasirələnibdir. Yuxarı hissəsindən bu çayın, kəndə girəcək hissəsindən. Kəndə həyətlərə su dolubdur. Axşam zəng eləmişik fövqəladəyə, müəyyən təşkilatlara heç bir cavab verilmirdi. Axırda məcbur olub öz əlməyimizlə o çayın suyun qabağını bir neçə yerdən bəndləyərək məcrasını qıraq eləmişik ki, kəndə zərər vermə. Hələ amma buna baxmayaraq yenə həyətlərə su dolub. Hadisə sel gəldi, gəldi, yazığın maşınını dərmədağın elədi, tökdü. Səbəb bu gün onun kölcəsi, səbəb bizim kölcəsi, o bizim kölcəsi. Malqaramızı aparır. Sakinlərin sözlərinə görə müvafiq təşkilatlara müraciət etsələr də onlara kömək gəlmədiyindən öz qüvvəsi ilə bəzi qabaqlayıcı tədbirlər görə bilib. Məsələ ilə əlaqədar kənd icra və bələdiyyə nümayəndələri ilə görüşüb onların məsələyə münasibətini öyrənmək cəhdimiz boşa çıxdı. Rəsmilər müsahibə verməkdən imtina etdi. Əraziyə Şəki Yol İstismar İdarəsinin texnikaları cəlb olunsa da günün birinci yarısında yolun bərpası işlərinə başlanılmamışdı. Cəmilə Nəsirqızı, Rəhman Həkimzadə, Vüqar Bəşirov, Dünya TV.